Hindistan və Pakistan əskərləri Kəşmir nəzarət xəttində toqquşub. Oxu24.com xəbər verir ki, Pakistan Hindistan ordusunun Nakilay, Tattapani və Jandrot bölgələrində mülki əhaliyə atəş açıb. Açıqlamada Pakistan ordusunun 2 əskərinin və 2 mülki şəxsin öldüyü, 2 nəfərin isə yaralandığı deyilir. Hindistan tərəfi isə Pakistan ordusunun açdığı atəş nəticəsində 3 mülki şəxsin həyatını itirdiyini açıqlayıb. Qeyd edək ki, hazırda 2 nüvə dövləti olan Pakistan və Hindistan arasında gərginlik pik həddə çatıb. Kəşmirin Hindistan tərəfində 44 nəfərin ölümü ilə nəticələnən terror aktı törədilib. Hindistan bu terrora görə Pakistanı ittiham edib, daha sonra gərginlik başlayıb. Müğənnə Aysel Əlizadə ailə üzvlərinin Azərbaycanda koronavirusun yeni ştamına yoluxduğunu iddia edib. Çox istərdim sizə yaxşı xəbər verim, təəssüf ki, belə deyib. Ailəmizdə bir neçə insan yeni ştama yoluxub. Ailə üzvlərinizə diqqət yetirin. Evinizdə körpə yaşlılar varsa onlar üçün diqqət edin ki, daşıyıcı olmayasın. Buna boş bir xəstəlik kimi yanaşmayın. Çox ağır keçir. Koronavirusa yoluxmuş insanların immuniteti zəifləyir. Bir daha yoluxsam bilmirəm immun sistemin necə qalib gələcək, amma inşallah olmaz yoluxmaram. Reseptin 10%-ni almışam, 200 manatdan çox pul edib. Əgər xəstələnmisinizsə, evdə oturun, çıxıb insanları yoluxdurmayın. Çölə çıxanda vicdanla düşünün ki, bəlkə siz pul qazana bilirsiniz, amma ayda 200-300 manat alan insanların imkanı yoxdur.